Məmməd Namaz, Hamının Günəşi. Bakıda məktəblilərin mahnı festivalı keçirilirdi. Burada Sumqayıtdan gəlmiş Fidan adlı balaca, arıq, qarayanız bir qız da çıxış etməli idi. Mahnı festivalında dahi rəhbər də iştirak eləyirdi və bu, balaca müğənnini çox həyəcanlandırmışdı. Həm də Fidan dahi rəhbərin ən çox xoşladığı mahnını oxuyacaqdı. Bu, Azərbaycanın xalq şairi Məmməd Arazın sözlərinə bəstələnmiş Dünya sənin, dünya mənim mahnısı idi. Fidan səhniyə çıxdı. O elə ürəkdən, elə gözəl oxudu ki, dinləyənlər hamısı qalxıb onu ayaq üstə alqışladılar. Mahnının nəqarəti belə olmalı idi. Dünya sənin, dünya mənim, dünya heç kimin. Amma Fidan mahnının nəqarətini dəyişib oxudu. Dünya sənin, dünya mənim, dünya hamının. Heydər Əliyev yerindən qalxıb səhniyə çıxdı. Fidanı qucaqlayıb üzündən öpdü. Bu an kimsə rəhbərin adından qızcığaza gözəl bir gül dəstəsi verdi. Rəhbər soruşdu, sənin adın nədir? Qız utana-utana dilləndi. Adım Fidandır. Hardan gəlmişsən, qızım? Sumqayıtdan gəlmişəm, qız dedi. Fidan, bəs mahnanın sözlərini niyə dəyişmisən? Məncə, axı orada sözlər başqa cürdür. Mahnanın sözlərini bilirəm. Sözləri mən özüm dəyişdim. Niyə? Belə yaxşıdır. Mən istəyirəm ki, dünya hamının olsun. Günəş kimi, bahar kimi və... Fidan balaca əlləri ilə rəhbərin boynunu qucaqladı. Və sizin kimi.